Dənizkənarı bulvar ərazisində də bayram hazırlıqlarına başlanılıb. Tədbirlə əlaqədar müxtəlif rayonların məxsus məhsullar üçün hazırlanan stendlər artıq quraşdırılıb. Vəfat əyarqızı ərazidə olub. Dəyişikliklər barədə ondan işidək. Hər il olduğu kimi bu ildə Novruz bayramı bulvar ərazisində xüsusi tədbirlə qeyd olunacaq. Artıq Mədəniyyət və Turizm Nazirliyi ərazidə hazırlıqlara başlayıb. Martın 19-da baş tutacaq tədbir üçün Milli Park xüsusi bəzədilib. İşıq dirəkləri alavdan rəngə boyanıb. Əraziyə bu ilin rəmzi olan keçi, eyni zamanda müxtəlif nağıl qəhrəmanlarının fiqurları qoyulub. Bayrama xüsusi rəng qatacaq musiqiçilər də artıq onlar üçün ayrılan səhnədə yer alıblar. Novruzun əsas atributları olan kösa keçəlsə özlərinə daha bir yoldaş, keçi qardaşı seçərək balacaları, onları izləməyə gələnləri əyləndirmək üçün əllərindən gələni edirdilər. Bulvar ərazisində həll olduğu kimi bu ildə müxtəlif regionlarımızın adı əks olunan stendlər yer alıb. Qurulan hər bir stenddə milli mətbəximizin nümunələri sərgilənəcək, eyni zamanda hər bir region məşhur olduğu məhsul ilə çıxış edəcək, həm məhsulların sərgisi, həm də yarmarkası təşkil olunacaq. Milli geyimlərdə, milli musiqi alətlərində ifa olunan oyun havaları isə bayram havasını daha da yüksəldirdi. Bu ilki bayramda idmançıların çıxışına xüsusi yer ayrılacaq. Dənizkənarı Bulvar İdarəsinin rəis müavini Nazim Məcidov bunu ölkədə keçiriləcək 1-ci Avropa yay oyunları ilə əlaqələndirdi. Yay oyunlarında nümayiş olunan idman növləri burada da nümayiş olunacaq.